Nizami rayonunda Daxili İşlər Nazirliyinin Baş Mühafizi İdarəsi tərəfindən qorunan mobil telefon və məişət əşyalarının satıldığı mağazadan uğurluq edilib. Belə ki, xüsusi texniki mühafizə vasitələri ilə qorunan həmin mağazadan ötən gecə Baş İdarənin mərkəzləşdirilmiş mühafizə mərkəzinə həyəcan siqnalı daxil olub. Dərhal ərazi üzrə Nizami rayon mühafizə idarəsinin əməkdaşları hadisə yerinə yollanıblar. Obyektin giriş qapısının qırıldığını müəyyən edən mühafizə polisləri isti izlərlə uğurluqda şübhəli bilinən şəxsi hadisə yerinin yaxınlığında saxlamağa nail olublar. Həmin şəxsin üzərinə baxış zamanı 13 ədəd ümumi dəyəri 31 min manat olan iPhone markalı mobil telefonlar aşkar edilib. Mühafizə polisləri tərəfindən həmin şəxs Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsinə təhvil verilib. Şöbədə araşdırma aparılan zaman onun Abşeron rayonunda yaşayan Zakir Fərəcov olduğu məlum olub. Fərəcov Zakir İsmailoğlu, Qaqlar dostluğu stansiyasının yaxınlığında çıxan mağazasından şüşəni sındıraraq oğurluğa girmişik və oradan 13 ədəd mobil telefon oğurlayıb qaçarkən polis əməkdaşları bizi saxlamışdır. Bu şəxsin digər cinayətlərdə əlinin olub-olmadığının müəyyən edilməsi istiqamətində araşdırmalar davam etdirilir.